اللهم صل على محمد محمد. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، بارئ الخلائق أجمعين، باعث الأنبياء والمرسلين، ثم الصلاة والسلام على سيدنا ونبينا وطبيب قلوبنا وشفيع ذنوبنا الذي سمي في السماوات بأحمد وفي الأراضينا بأبي القاسم المصطفى محمد صلى الله عليه وآله وسلم، واللعنة الدائمة على أعدائهم أجمعين من الآن حتى قيام يوم الدين. اللهم كن لوليك الحجة ابن الحسن صلواتك عليه وعلى آبائه في هذه الساعة وفي كل الساعة، وليا وحافظا وقائدا وناصرا ودليلا وعينا حتى تسكنه أرضك توعا وتمتعه فيها فضيلة برحمتك يا أرحم الراحمين. Siz azizler mukaddes Nezaretul Eşref şehrinde yerleşen Hazreti Emirul Müminin Ali ibn Abi Talib Aleyhisselam'ın ağaç mukaddes kabri şerifinin kenarından selamlıyorum. Bugünkü cələsi, dünənki cələsimiz Hazreti Peygamberimizin Peygamberliğe yetiştikten sonra, Peygamberliğini elan edildikten sonra Hazreti verilen zulümler hakkındaydı ki, Hazreti Peygamberliğin tam kabul etmediler. Asanlıkla kabul etmediler ve əğləbiyyəti de umumən kabul etmedi. O kabul etmeyenlerin içinde hatta Hazreti Əmisi Əbu Ləhəb və onun xanımı idi. Və bu iki nəfər Peyğəmbərə də çoxlu əziyyət edirdilər. Allahu Teala Qur'an-ı Kerimdə Təbbə surəsində buyurur: Təbbət yədə Əbi Ləhəbin və təb, əlləri kəsiləydi Əbu Ləhəbin və öləydi. Və bu cürnə Əbu Ləhəbi Allahu Teala nifrin edir. Gör, Allah Rəsuluna qarşı çıxdığına görə Allahu Teala onu öz kitabında, Qur'an-ı Kerimdə lənətləyir. Hazreti Peygamber Məkkədədir və hələ insanlar, cəmiyyət, Məkkə əhli, müşriklər Peygamberə əziyyət edirlər. Ali Aleyhisselamın atası Əbu Talib Aleyhisselam Peygamberin himayəçisi olub. Ümumən Peygamberin atası Peygamber dünyaya gelmemişten qabaq dünyasını dəyişdi. 8 yaşına kadar hem anası dünyasını dəyişmişdi, hem atası 8 yaşında isə babası Əbdülmüttəlib dünyasını dəyişdi. Ondan sonra 50 yaşına kadar, təqribən 42 ilə yaxın Əbu Talib Aleyhisselam Peygamberin köməkçisi və müdafiəçisi olmuşdu. Peygamberliyi elan edəndən sonra o ki, əziyyətlər çoxaldı. Peyğəmbərin digər bir əmsi var idi, Həmzə. Deyirlər, Həmzə Seyyid-i Şühəda. Bir zamanəsində Seyyid-i Şühəda idi. İndi Seyyid-i Şühəda deyəndə Hazreti Əbu Abdillah Hüseyin Aleyhisselam nəzərə gəlir. Həmzə çox qəvi bir kişi olub, pəhləvan idi və hətta deyirlər, tək başına şir oğluna gedərdi, bu qədər şücaətli idi. Ki Peyğəmbərə əziyyət edirlər, Seyyid-i Şəhədə Həmzə ovdan qayıdanda görür bunu, rastlaşır bununla. Ki bir nəfər çıxıb bir hündür yerə danışır ki, bunu şəhərdən çıxardaq, bunu öldürək, buna əziyyət verək, bu Allah Rəsulunu iddiası edir. Müşriklərdir yəni bunlar, Allaha şərik qoşanlardır. Allaha qəbul eləmirlər, nəinki Allahın Rəsulunu qəbul edirlər və ondan dəlil istəyirlər. Seyyid-i Şəhədə Həmzə gəlir, bunu tutur, vurur yerə. Və deyir ki, bundan sonra mən də öz qardaş oğlumun yanındayım. Heç kəs mənim qardaş oğlumu incidə bilməz. Yazırlar ki, Seyyid-i Şəhəd Həmzənin birinci Peyğəmbərdən müdafiə eləməsi təəssübə görədir. Yəni, mənim qardaşım oğludur, heç kim mənim qardaşım oğlunu incidə bilməz. Bir dəfə bu cür nədir? Bir dəfə deyir, Allahın rəsulu olduğuna görə müəyyən müddətdən sonra artıq Peyğəmbərin peyğəmbərliyini qəbul elədi, dedi ki, hər heç kəs Allah Rəsuluna
bir söz deyə bilməz, onu incidə bilməz, nə qədər ki mən varam. Seyyid-i Şəhədə Həmzənin də Peyğəmbərə çoxlu köməyi oldu. Ümumən, Hz. Peyğəmbərimiz Muhammed sallallahu aleyhi ve aleyhi ve sellem bu yolda çoxlu əziyyət çəkib. Allah-u Teala Hz. Peyğəmbərə əmr edib ki, əmr edir ki, sən səbirli olmalısan, bu yol çətindir, ağırdır və sən də səbirli olmalısan. Əgər səbirli olmasan, bu yolu axıra da gedə bilməzsən. Hz. Peyğəmbərimiz ki Allah-u Teala'nın göndərdiyi ilahi vəhiləri Quran ayələrin cəmaata çatdırırdı. İnsanlar yığışırlar məsciddə, Həzrət gedirdi. Həzrət gedirdi, sonra bunlar gəlirdilər. İndi müxtəlif olurdu. Bəzən yarısı gəlirdi, yarısı gedirdi. Tab eləncəyinə yığışırlar. Peyğəmbərimiz də bunları mövzə edəsin. İlahi vəhiləri bunlara çatdırsın ki, haqq var, hesab var, cənnət var, cəhənnəm var və başqa digər ayələr yavaş-yavaş nazil olur. Hətta bu dərəcədə idilər ki, nə görməyiblər. Görmədiyinə görə bu dərəcədə idilər ki, gəlirdilər, hərə bir cür otururdu, biri məsələn uzanırdı, biri dirsək verirdi, biri ayaqlarını uzadırdı, biri qaldırırdı, divara söküldü. Dedi, ya Muhammed, o nağıllardan bir sürü danış, maraqlı danışırsan, biraz yorğunluğumu çıxsın. Peyğəmbərimizin o gözəl əxlaqı buna yol vermirdi ki, deyə məsələn, durun, oturun insan kimi, sonra siz üçün danışın. Nağıl deyil bu, ilahi kəlamdır. Bunlarla çox mülayim danışırdı, həddən artıq mülayim danışırdı. Əgər mülayim danışmasaydı, artıq insanlar bunun ətrafından qaçardılar. Necə ki, Allah-u Teala Quran-ı Kerimdə buyurur. Bismillahirrahmanirrahim. Ali İmran Suresinin 159. ayəsində. Fəbimə rəhmətin minəllahi lintə ləhum. Sənin mülayim olmağın, sənin onlar üçün mülayim olmağın Allah tərəfindən bir dənə rəhmətdir. Yəni, əgər Allah-u Teala sənə mülayimliyi əta eləməsəydi, heç kim qalmazdı. Necə ki, Quran ayəsi ardıca buyurur. وَلَوْ كُنْتَ غَلِيْضًا فَضًّا غَلِيْضَ الْقَلْبِ لَنْفَضُّ مِنْ حَوْلِكَ Əgər qaba olsaydın, qəlbün möhkəm olsaydı, sənin ətrafından dağılışardılar, heç kim sənin ətrafında qalmazdı. Səni biz mülayim elədik, biz sən dirivə o mülayimçiliyi verdik, sən insanlarla danışanda səndən qaçmasınlar, sənin üstünə gəlsinlər, sənin yanında otursunlar və sənin sözünə qulaq açsınlar. Əgər bu cür olmasaydı, sənin ətrafından qaçardılar, yığışmazdılar, heç kəs gəlməzdi sənin yanına. Fə'afu anhum, onları bağışla. Biri ayağını uzadır, bağışla. Biri məsələn, ya düz oturmayıb, bağışla. Biri uzanır, özü umumən uzanır, yenə bağışla. Vəstəğfir ləhum və onlar üçün bağışlanma istə, denən ilahi. Bunlar bilmirlər, düşünmürlər, bu işi görürlər, sən bunları bağışla. Bunlar üçün bağışlanma tələb elə məndən. Vəşavirhum fil əmri. Gördüyün işlərdə onlarla da müşavirət elə, onlarla da məsləhətləş. Yəni, onları sayılmazlıq eləmə, demək ki, bunlar nə bilərlər, necə, hər halda bunlarla da məsləhət elə ki, bunlar da görsün, sən onlarla məsləhət eləyirsən, onlara önəm verirsən, onlar da qəlblərində məhəbbət asın sənə tərəf, İslam'a tərəf. Və izə əzəmtə fətəvəkkəl ələlləh. Elə ki, bir işi istədən görəsən, Allaha təvəkkül elə. Yəni, mənə təvəkkül elə. İnna Allaha yuhibbul mutavəkkilin. Allah təvəkkül eləyənləri sevər. Deyir, mənə təvəkkül elə, elə deyək. Mən təvəkkül eləyən möminləri sevirəm. İşim məni möhkəmə qoysun. Sonra ardıca buyurur ikinci ayədə, İn yansurkumullah fələ qaribə ləkum. Burası mühümdür. Əgər Allah sizə kömək eləsə, sizə kimdir qələbə çala bilən? Heç kim sizə qələbə çala bilməz. Allah mütəqdir, əgər Allah sizə
köməkliyi eləsə, heç kim sizə qələbə çala bilməz. Siz hamısına qələbə çalarsınız. وَاِنْ يَخْذُلْكُمْ فَمَنْ ذَلَّذِي يَنْصُرْكُمْ مِنْ بَعْدِ Əgər Allah sizdən üz göndərsə, özüm deyir, yəni əgər sizdən üz göndərsəm belə deyək, məndən başqa sizə kim kömək edə bilər? Bir halda ki, mən sizə kömək edəsəm, heç kim sizə qələbə çala bilməz. Əksin deyir, əgər mən sizdən üz göndərsəm, məndən başqa kim sizə kömək edə bilər? Heç kəs kömək edə bilməz. Tüm mütləq padişah, mütləq şah, mütləq hakim Allah mütləq özüdür. Allah bir şəxsdən üz göndərsə, heç kim ona kömək edə bilməz. Bir kəsə kömək edəsə, heç kim həmən şəxsə qələbə çala bilməz. Və aləllahi fəliyyətəvəkkəlil müminin. Möminlərin öhdəsinə düşən nədir? Möminlərin öhdəsinə düşən budur ki, Allaha təvəkkül eləsinlər. Allahdan namümüd olmasınlar. Bilsinlər ki, Allah mütəal əgər bu dini göndəribsə, demək, bu dini qoruyacaq, bu dini, bu şəriəti saxlayacaq. Qayda öz məsələmizə ki, Peyğəmbərin əxlaqı çox mühüm rol oynadı. Necə ki, yazırlar, üç şey İslamın vücuda gəlməsində, İslamın yaşamasında, İslamın qalmasında əsas şərt üç şey oldu. Onlardan biri Həzrəti Peyğəmbərin əxlaqıdır. Əvvələ Quran-ı Kərimə nəzər salay, sonra tarixi hadisələrdən bir neçəsinə nəzər salay. Quran-ı Kərimdə Allah-u Teala nə buyurur? Qələm surəsinin 4-cü ayəsində Bismillahirrahmanirrahim İnnəkə lə'alə xuluqin azim Allah-u Teala Peyğəmbərə buyurur ki, ya Muhammed, sən böyük əxlaq sahibisən, əzəmətli əxlaq sahibisən. Bir halda ki, Allah-u Teala sən böyük əxlaq sahibisən, bu heç kimin haqqında gəlir, fəqət Peyğəmbərimizin haqqında gəlir, sən böyük əxlaq sahibisən. Bu bəhs edir ki, Allah Rəsulunun əxlaqı hansı mərtəbədə, hansı məqamda idi ki, la yudrikuhul uqul, əqillər onu dərk eləməz. Fəqət oxuyarıq, başa düşərik müəyyən miqdarda, tam başa düşək, dərk olması deyil. Necə ki, yazırlar günlərin biri Həzrəti Peyğəmbərimiz əshablarla, və yaxud da bir neçə əshablarla gedirlər. Harasa gedirlər. Mühüm məsələsi orası deyil, hara getməkləri. Bir xanım çıxdı, yaşlı xanım çıxdı bunların qabağına ki, Salamun aleyküm ya Rasulallah. Aleyküm salam və rəhmətullah. Ya Rasulallah, necəsən? Danışır. Çox sağ olun. Yaxşıyam. Ana dedi, ya xanım. Yaşlıdır. Peyğəmbərin məsələn 42-43 yaşı vardı. Bunun isə məsələn var 70 yaşı, bəlkə də çox. Yani yaşlı deyə yazırlar, yaşın yazmırlar. Hər halda, ya Rasulallah, mən hər gün namazıma vaxtında dururam. Həzrət bizi çox gözəl görürsən. Namazdan sonra yatmıram. Səhər asılana qədər deyə çox gözəl görürsən. Ya Rasulallah, səndən eşitdiklərimi evdə uşaqlarıma danışıram, nəvələrimə danışıram. Həzrət bizi çox gözəldir. Ya Rasulallah, bu cür nə qədər deyir, sözü qutarır, gəlir məsələn öz işlərinə. Ya Rasulallah, filan vaxtı yemək yedəm, məsələn əhtərlərimi filan yerə qoyuram, filan vaxtı məsələn filan paltar geyinəm, bu cür başımı da arayıram. Başlayıb danışmağa, artıq əvvəlləri yaxşı idi ki, namaz qılıram əvvəl vaxtında bu cür yaşlı xanımdır, danışır. Sonra gəlir, yəni belə faydası olmayan sözlərdən danışır. Peyğəmbər də heç narahat olmadan, səbirlə, ədəblə qulaq asır buna. O tərəfdən də gözləyir ki, Allah Rəsulü gələcək. Bəlkə Peyğəmbər danışdığına qulaq asır deyə, onlar da bir söz demirlər, gözləyirlər o tərəfdə. Bu xanım danışdı. Sonra deyir ki, bəs ya Rəsulallah, bura xəs olun, ged. Həzrət ayrıldı bundan, getdi. O tərəfdən soruşdur ki, ya Rəsulallah, o xanımın danışdığı demək olar ki, çoxu faydasız idi. Bəs icazə alardın, gedərdi. Soruşurlar hələ, Peyğəmbərdən soruşurlar. Görürsən, niyə deyəndi? Həzrət buyurur ki, o istədi danışsın. Mən durum ona deyim ki, mən gedirəm, xətrinə dəyər.
Yəni mənim əxlaqım yol vermədi ki, durum ona deyim ki, bəs sənin danışdıqların belədir və yaxud da ki, mən tələsirəm və yaxud da ki, mənim işim vardı. Kiməsə vədə verməmişdi. Əgər vədə verirdi, Peyğəmbər vaxtında icazə alıb gedərdi. Yəni şəri hökm olacaqdı. Normal halda mənası danışsa da Peyğəmbər üçün mənim əxlaqımdan deyil ki, mən ona deyim, sən sözünü saxla və yaxud da ki, tez qurtar, mən çıxım gedirəm, mənim məsələn işim vardı və yaxud da ki, sənin danışdıqların heç bir mənası yoxdur. Peyğəmbərin əxlaqı bu qədənə, bu yəni cüzi deyə cüzi bir şeydir. Bu qədər Peyğəmbər əxlaqı uzadı. İkincisi ki, İslamın əsas qalmasının əsas səbəblərindəndir. Həzrəti Əli əleyhissalamın qılıncıdır. Həzrəti Əli əleyhissalamın qılıncı olmasaydı, İslamın sütunu yıxılardı. Necə ki, məsələn deyək, mühüm hadisələrdən biri Xeybər müharibəsində və yaxud da ki, Xəndəydə və yaxud da ki, Ühüddə o cür müsibət oldu. Həzrəti Əli əleyhissalamın qılıncı, yəni Həzrəti Əli əleyhissalam təbii ki, qılıncı ilə həmən böyük müsibətləri, həmən o böyük fəlakətləri dəf elədi. Olmasaydı İslamın sütunları sarsılardı. Üçüncüsünü de yazırlar ki, Hz. Seyyidə Xədicə, Peyğəmbərimizin birinci xanımı ve Hz. Zəhra Salamullah Aleyhanın anası, həmən o Xədicə-i Kübra Aleyhisselamın sərvətiydi. Tarixdə yazırlar, böyük bir ticarəti var idi. O ki gelirdiler, bu hanım için ticaret edirdiler, kaydırdılar, gelenden sonra ki o kızıl gümüş pulları götürdüler bir yere, çaysınlar, görsünler. Məsələn, bizim rəsul malımız ne kadar nedir, ne kadar kazancımız var, ne kadar artık kalıp ki onu gedən tacirlere vermek lazımdır. Orada işleyirlər, orada gelirler, gelirler. Hamısının hesabı olunurdu. O ki deyip tökəndə yerə olurdu, bir böyük bir məbləğdə bir şey alınırdı. Yazırlar, bir nəfər əgər həmən o ki döküblər yerə, təpə kimi yaranıb, o tərəfində, yəni əks tərəfində pəncələri üstə əyləsəydi, belə deyək, dönbəlsəydi, bu tərəfdən görünməzdi. Yəni o qədənə pul gəlirdi, mal gəlirdi, qızıl gümüş gəlirdi, sərvət gəlirdi Həzrət Xədicə əleyhissalam üçün. Vaxtı ki, Peyğəmbəri əleyhissalamdan izdivac elədi, bütün servetin Peygamberimizin ihtiyarında koydu. Dedi ya Resulallah, bütün malım, dövlətim sənindir. Her ne cür xərcləyirsən, hara xərcləyirsən, ne kadar xərcləyirsən, kime ne kadar verirsən, artık özün bilirsin, sənindir bunlar hamısı. Yazılar ki, bəs, bəli, hanım Xədicənin de əmvalı, malı, serveti İslamın bir çəlməsində, İslamın bu yerə gəlməsində böyük bir rol oldu. Hz. Peyğəmbərimiz sallallahu aleyhi və alihi və səlləm Allahu Teala'nın ayətlərin insanlara çatdırır. İnsanlar, cəmiyyət, cəmaat bunu qəbul eləmir. Bir halda ki, cəmiyyət bunu qəbul eləmirdi bir tərəfdən və Peyğəmbərə əziyyət edirdilər. Peyğəmbərə daş atırdılar, kəsə atırdılar, hətta yazırlar bəzən olurdu. Həzrəti Zəhra, salamullahi aleyhə ki, balaca idi, yaşı az idi Peyğəmbərin yanında olanda, bəzən Həzrəti Zəhra da əzilərdi. Müsibət çox oldu, əziyyətlər çox oldu. Günlərin biri Peyğəmbərimizə Həzrəti Zəhra aleyhissalam buyurdu ki, atacan, gəlin gedək, Məkkədə qalmayaq, bunlar çoxlu əziyyət edirlər sənə. Allah Mütəal Həzrəti Zəhra Salamullah Aleyhanın bu sözün ki, atasının əziyyətinə dözə bilməməsin və öz ürək sözün izhar eləməsin, Allah Mütəal belə deyək. Allah Mütəal Xanım Zəhranın sözünə görə Peyğəmbərimizə əmr elədi ki, artıq gələsən Məkkəni tərk edəsən. Məkkəni tərk edəsən, gedəsən Mədiniyə.
Allah Resulü de Allah Teala'nın sözün yani vahyi alandan sonra biri sen ve taaten bir Allah şey sen demişsen gelecekte. Hazreti Ali Aleyhisselam'dan danıştı ve böyle bir şey oldu ortada ki Cebrail Aleyhisselam tabii ki vahyi getiren Cebrail Aleyhisselam'dı. Sen getmemişten qabaq o ki səfərə çıxacaqsan yerinde bir nəfər gərək qala. Bir nəfər sənin yerində yatsın, ta rahatçılıqla səfər edəsən. Müşriklər tez dərk edəməsinlər ki, sən getmirsən, düşməsinlər arxanıza. Əli əleyhissalama dedi, Əli əleyhissalam dedi ki, səmən və taatən, hər nə desən qəbulundur. Həzrət buyurdu ki, ya Əli, burada ölüm var. Hər an öldürülə bilərsən, səni öldürə bilərlər. Dedi ki, sənin yolunda canın qurban olsun. Hər nə olsa razıyam. Və Hz. Ali Aleyhisselam razı oldu bundan. Peyğəmbərimizin yerində yatdı, Məkkə şəhərində. Peyğəmbərimiz gecə ilə tək başına səfər elədi. Və Allah-u Teala istəməsə ki, bir şey olsun, olmaz. Necə ki, biraz öncə Qur'an-ı Kerimdən ayə oxudu. Peyğəmbərimiz gəlib insanların, o ki, müşriklər yığılmışlar qapıya bir müddətdir, ta hücum eləsinlər Peyğəmbəri yatdığı yerdə öldürsünlər. Peyğəmbərimiz gəldi onların içindən keçdi, rahat çıxıb getdi, şəhərdən çıxdı, heç kim Peyğəmbəri görmədi. Yəni Allah istəmədi görsün, görməyəcək, necə ki görmədi. Həzrəti Peyğəmbərimiz getdi, Mədiniyə tərəf yola düşüb, bunlar gözlədilər müəyyən müddət, sonra hücum elədilər evə. Qapını vurub açdılar, sındırdılar, girdilər içəriyə, örtüyü çəkəndə gördülər, Peyğəmbərin yerində Həzrəti Əli Aleyhisselam yatıb. Həzrət tez durdu. Nə istəyirsiniz? Dedi, bəs burada Muhammed'in yatması lazım idi. Biz onu öldürmək üçün gəlmişik. Hara gedib? Həzrət buyurdu ki, bilmirəm. Yəni yalan da öyle, bilmirəm. Başka bir şey, onu doğruya işlədir və ya da ki, başka bir şey. Peyğəmbəri mənə tapşırmışdır ki, məndən də soruşursunuz. Bunlar gördüler, yox, bundan bir şey çıkmayacak, bu bir söz demeyecek. Başladılar Peygamberin arkasıyla düşmeye ki, bu şehirden kaçırsa demek, şehirden kenarlaşıp, şehirin içinde değil, evinde değilse şehirde değil. Ta düştüler Peygamberin dalısıyla ki, gəziyyəsi uzundur. İnşallah vaxtımız sona çatdı, gələn cələsələrdə görüşmek ümidiyle. Allah'a emanet olun. Vesselamu aleyküm ve rahmetullahi ve berekatuhu.